Güya mülki əhaliyə obyektlərə və infrastruktura zərbələr endirməsi ilə bağlı Ermənistan tərəfinin yaydığı məlumatlar reallığa uyğun gəlmir. Bu barədə Azərbaycan Müdafiə Nazirliyinin məlumatında deyilir. Bu, Ermənistan tərəfinin yaydığı növbəti dezinformasiyadır. Ermənistanın təxribatlarına cavab olaraq, cavab tədbirləri lokal xarakter daşıyır və atəş nöqtələri olan qanuni hərbi hədəflərə qarşı yönəlib. Cavab tədbirləri kiçik, miqyaslı və məqsəd yönlüdür və Azərbaycan sərhədlərinin təhlükəsizliyinin təmin edilməsinə və Ermənistanın təxribatlarının dayandırılmasına yönəlib. Mülki obyektləri və günahsız insanları hədəfə almaq Ermənistan silahlı qüvvələrinin istifadə etdiyi standart hərbi metodologiyadır. 30 illik işğal və 44 günlük vətən müharibəsi zamanı Azərbaycan şəhərlərini və dinç sakinlərini ballistik raketlərdən və kaset bombalarından bilərəkdən və məqsədyönlü şəkildə atəşə tutan Ermənistan tərəfi olub.